Bismillah. 2026-da əsl xoşbəxtliyi tapacaq bürclər. Buğa. 2026 buğa üçün rahatlıq və sabitlik ili olacaq. Maddi problemlər azalır. Ev, ailə mövzularında sevindirici hadisələr gözlənilir. Daxili huzur tapırlar. Şir. Şirlər 2026-da parlayacaq. Sevgi, özünü dəyərli hiss etmək və böyük arzuların reallaşması bu bürcü gözləyir. Uzun müddət istədikləri xoşbəxtliyə yaxınlaşırlar. Ox atan. Ox atanlar üçün azadlıq və şans ili gəlir. Yeni imkanlar, səyahətlər və taleyüklü tanışlıqlar həyatlarına rəng qatacaq. Üzləri güləcək. Dolça. 2026 dolçalar üçün özüm olmaq ilidir. Daxili sıxıntılar geridə qalır. Həyat daha axarlı olur. Sevdikləri iş və insanlar onlara xoşbəxtlik gətirəcək. Balıq. Balıqlar üçün emosional xoşbəxtlik ili gəlir. Sevgi, ruhani rahatlıq və arzuların gerçəkləşməsi mümkündür. Uzun müddət gözlədikləri rahat nəfəs 2026-da gəlir.